Rusiya Prezidenti Vladimir Putin Donetsk ve Lugansk Halk Respublikalarının tanınması hakkında fermanı imzaladıktan sonra çoxlu sayda Rus tankları ve zirehli texnikası Donbas ərazisində daxil olub. Bu barədə Radio Svoboda məlumat verib. Hərbi kolon cəhbə xəttinə gedib. Donetsk sakinləri 2014-cü ildən bəri bu qədər texnikanı görmədiklərini bildirirlər. Kolon Donetsk-Makeyevka magistral yolu ilə Yasinovac istiqamətində gedib. Konvoyda tanklardan başqa çoxlu sayda zirehli texnika da var. Bildirilir ki, kolonun keçidi 1 saatdan çox davam edib.